Aziz gençler, ben Səkinə Həsənova ilk canlı podcast görüşündən sizi salamlayıram. Asan Könlük Məktəbinin təşəbbüs və təşkilatçılığı ilə pandemiya və vətən müharibəsi dövründə gənclərin şəxsi inkişafına, düşüncəsinə və psixoloji sağlamlığına dəstək göstərmək, həmçinin Azərbaycan dilində psixoloji podcast platformasının yaradılmasına təkan vermək məqsədi ilə canlı, orqanik, virtual inkişaf dalğası, qısa desə COVID layihəmizə start vermişik. İlk qonağımız Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması İctimai Birliyin sədr müavini Gülməmməd Məmmədovdur. Hoş gəldiniz Gülməmməd Məmmədov. Təşəkkür. Çox sağ olun. Dəvət etdiyiniz üçün mən də qonaq. Bizi izləyənləri, sosial media üzərində bizi izləyənləri salamlayıram. Axşamınız xeyir olsun deyirəm. Təşəkkür edirəm. Dəvətimiz qəbul etdiniz. Təşəkkür edirəm sizə. Və icazənizlə gənclərimizi çox intizarda qoymadan dərhal suallara keçək. Gənclərimizə ən çox maraqlandıran 3 sual vardır. Birinci sual, ABŞ-ın aparıcı universitetlərinin birinə təhsil almış, ixtisaslı peşəkarı və Respublikamızın aparıcı ali təhsil ocaqlarının birində müəllim kimi fəaliyyət göstərirsiniz. Keçmiş məcburi köçkün olaraq, həyat çətinliklərinə baxmayaraq, uğurlu nəticələri əldə etməyinizə nələr vəsilə oldu? Paylaşa bilərsiniz. Çox sağ olun, maraqlı sual üçün. İlk öncə mən qeyd etmək istəyirəm ki, həm mən bir vəzifəmi qeyd etdiniz, bir məsuliyyətimi qeyd etdiniz. Mən həm də Adam Universitetində professor olaraq fəaliyyət göstərirəm. Orada mühəndisliyi və informasiya texnologiyaları fakültəsində fizika ixtisası fənn üzrə tədrislə məşğulam. İngilislər demiş, mənim iki papağım var. Biri həm Dağlıq Qarabağın Azərbaycanlı icmasında, bu daha sosial yönümlü, daha ictimai bir işdir, amma eyni zamanda mənim akademik fəaliyyətim də var və bu hesab edən daha intensiv fəaliyyətdir. Sualınız isə gəlincə, uğur əldə etmək üçün ümumiyyətlə hər bir şəxs qarşısına konkret hədəf, konkret məqsəd qoymalı və o məqsədə doğru inamla addımlamalıdır. Qoyduğu məqsəd ümumiyyətlə o qədər uca bir məqsəd olmalıdır ki, o məqsədə gedən yolda qarşılaşdığı hansısa maniyə o məqsədə çatmaqda insanı belə deyək, ruh düşkünlüyünə salmasına, yəni o yolda hansısa bir çətinliyə düşsə, hansısa bir problemlə, ciddi bir maniyə ilə üzləşsə, o məqsədə gedən o istək şəxsin içərisindəki olan istək o qədər çox böyük olmalıdır ki, o maniyəyə qarşı mübarizə aparıb və onun üzərisi ilə belə metaforla desək, aşa bilmə əzmi olmalıdır. Mən hesab edirəm ki, uğura getmək üçün, uğur əldə etmək üçün bu xüsusiyyətlər çox önəmlidir. Uzun müddətli məqsəd qoyub o məqsədə çatmaq üçün mərhələli şəkildə qısa alt məqsədlər qoyaraq, o alt məqsədlərə mütəmadiyyə nail olaraq o əsas çətin, daha uca məqsədlərə nail olmalıdır. Şəxsən həyatımda belə olub, yəni məqsədlərim çox ağır, çox uca olub və onlara doğru öz potensialımın imkan verdiyi qədər irəliləmişəm. Təşəkkür edirəm. Bəs bəzən olub ki, sırf məqsədə doğru gedəndə hər hansı bir təşkil dayanmışsınız, irəli getməmişsiniz? Məqsədə çatmaq üçün ümumiyyətlə maniyələr olur və o maniyələr mənim qarşılıqdır. Qarşıya qoyduğum məqsədə yetmək üçün bir var düz bir yolla gedəsən, bir də var o maniyələri bəzən üstü ilə aşağı, bəzən yanı ilə, öyrü ilə keçərək gedib o əsas hədəfə çatmışam. Amma o qısa məqsədlər olub, qısa hədəflər olub ki, bəzən onlara çatmaqdan imtina etmişəm. Çünki real vəziyyətə uyğun olaraq yenidən hesablama aparmışam ki, bu məqsədə çatmaq üçün bu qədər enerji, bu qədər vaxt sərf etməyə dəyməz və mən istiqamətimi, o hədəfə doğru çatmaq üçün alternativ yollar axtarmışam. Və əslində bizi dinləyən gənclərə də mən üzünü tutub deyirəm ki, məqsəd qoymaq çox yaxşı bir keyfiyyətdir. Məqsədiniz olsun və o məqsədə çatmaq üçün əvvəlcədən bir müəyyən yol özünüz üçün müəyyən edəcəksiniz. O yolla
O yola bir növ çıxacaqsınız. Yolda maneələr çıxacaq sizin qarşınıza. Bu maneələri aşmaq qabiliyyəti və yaxud da yeni yaranan situasiyalara adaptasiya etmək qabiliyyəti sizi uğura aparan ən önündə ən vacib keyfiyyətlərdən biri olacaq. Məhz bir sitat yatırmak istedim, icazınızla. Charles Darwin öz təkamül nəzəriyyəsini irəli sürəndə orada onun qeyd etdiyi çox maraqlı bir məqam var. Orada deyir, güclü olan canlılar belə deyir, öz yaşamını davam etməyəcək. Adaptasiya edə bilən canlılar öz nəslinin, öz həyatını davam etdirə biləcək. Yəni, bu adaptasiya edə bilmək, bu vəziyyətə doğru dəyişə bilmək keyfiyyəti çox önəmlidir. Gənclərimiz bilməlidir. Xüsusilə indiki yaşadığımız dönəmdə bunlar çox önəmlidir. Bizim Sovet dönəmində, misal üçün, bir nümunə deyəndirim, gənclər bunu özləri mübahisə edə bilər. Sovet dönəmində belə idi. Misal üçün, şəxslər gedib hansısa bir təhsil müəssisəsində təhsil alardı. Və o təhsil müəssisəsinin bu birinci kursundan bilirdilər ki, onlar hansı müəssisədə işlə təmin ediləcəklər. Onların ümumiyyətlə həyatı necə olacaq, onu bir növ həyatının əvvəlindən sonuna qədər onu konkret, müəyyən formada özləri üçün bilirdilər bu nədən ibarət ola bilər. Amma müasir zamanda təhsil almaq olar. Hansı işdə, hansı vəzifədə şəxs çalışacaq, həyatı ümumiyyətlə necə olacaq, burada bir qeyri-müəyyənlik var. Hər qarşıya çıxan situasiya uyğun şəxs özü üçün yeni hədəflər müəyyən etməlidir və o yeni vəziyyətə adaptasiya edə bilməlidir. Bu, müasir zamanın ən vacib, şəxsdən tələb olunan ən vacib keyfiyyətlərdən biridir. Bir özünüz bir sual vermək istərdim. Bəs biz uğura gedən yolda, yəni manələr köçürük, bəli. Amma sizcə manələr köçmək üçün insan tək olmalı, tək özünə güvənməlidir, yoxsa yanında ailəsi, yaxınları olmalıdır? Ümumiyyətlə, uğur kazanmaq üçün düzdür. Hesab edirik ki, özümüz uğur, yalnız özümüz kazanır, özümüzə bağlayırıq uğurun hamısı. Bu müəyyən mənada doğru. Amma əslində, hər bir şəxsin kazandığı uğurda onun mühitinin, ətrafının önəmi çox vacibdir. Bu olsun ailə, ailədən, misal üçün, əgər ailədə təhsilə önəm verilmirsə, ailədə böyüyən uşaq da çox zaman təhsilə dəyər verməyəcək və yaxud da təhsilə dəyər vermək istəsə belə, onun ətrafı təhsilə önəm vermədiyi üçün o mühitdən təhsil istiqamətində uğur əldə edə bilməyəcək şəxs. Bunu əgər həyatın növbəti mərhələlərinə proyeksiya etsək, misal üçün təhsil aldığımız müddətdə bizə dərs verən professorlar olur ki, bunlar tədris əsnasında bizi tanıyır. Bizim xarakterimiz az çox bələd olur. Və bu şəxslərin ümumiyyətlə bizim haqqımızda verdiyi xasiyyətnamələr, mən akademik ümumiyyətlə təhsil bildiyim nəzərdə tuturam, verdiyi xasiyyətnamələr bizim üçün çox önəmli qapılar aça bilər. Və bunun özü əslində, əgər biz o yolun sonunda uğur qazanmış oluruqsa, bu tək bizim uğurumuz deyil, bunu həm şansa da bağlı olar ki, şəxs doğru zamanda doğru mühitdə özünü tapır və o dəstəyi qazana bilir uğurun üçün. Və eyni zamanda da şəxsin özündə keyfiyyət, bu mühit keyfiyyətlər olmalıdır. Misal üçün, öz üzərində işləyən olmalıdır. Əgər bu universitet tələbəsidirsə və yaxud da orta məktəb şagirdidirsə, bunun ən önəmli vəzifəsi nədir? Öz dərslərini yaxşı oxumaq. Əgər şəxs özü bu vəzifəsini vicdanla yerinə yetirmirsə, əzmkarlığı göstərmirsə, zəhmət çəkməyi istəmirsə,
O zaman ona kömək etmək istəyən şəxslərin də bunun həyatında heç bir rolu olmayacaq. Demək, birinci şəxsin özü gəlir, ikinci də bunun ətrafı olsun, ailə olsun, iş mühiti olsun, akademik mühit, ümumiyyətlə bulunduğu ortam çox önəmlidir ki, o insanların uğurda salması üçün. Buna şəbəkə deyil, müasir deyil, buna network deyirlər. O şəbəkənin özü çox önəmlidir uğurda salması üçün. Demek ki, bu neticede uğur kazanmak için etrafın sana inanmalıdır, yanında olmalıdır. En çok da müəllimler bize böyle bir yol gösterir. Bəli, tamamıyla doğru. Mənim uğur kazanmağımda en büyük rol mənim ailemin, valideynlerimin mənə inanmalı. Həmişə mənə inandırdılar ki, mən xüsusi istedana sahibim və mən sonralar öz hayatımı təhlil edəndə belə başa düşdüm ki, mən də digər insanlar kimi heç bir xüsusi istedadım olmayıb, sadəcə mən ona inandığım üçün və zəhmət çəkib üzərimə düşən vəzifəni, hər zaman bu vəzifə yaxşı oxumaqdan keçib. Onu layiqincə icra etdiyim üçün onu kazanmışam. Təşəkkür edirəm. Cavabınızdan. İkinci sualımıza keçək. 44 gün davam edən vətən müharibəsi zamanı zəfər xəbərini aldıqda nələr hiss etdiniz? Sən bu Tomasanın bizə bölüşünü bir dinləyicilərimizin bir qismi yəqin bilər ki, mən özüm də məcburi köçdüm. Laçın rayonunda məcburi köçdüyüm düşmüşük. Təxminən 28 il məcburi köçdüyüm həm ağır həyat şərtlərini ailəmlə bir yerdə digər yüz minlərlə məcburi köçdüyüm kimi yaşamışıq. Və hər zaman ümidlə yaşayırdıq ki, biz, bizim torpaqlarımız işğaldan azad ediləcək bir və ya digər bir yolla, yəni bunun ayrı bir belə ayrı bir seçim yox idi. Biz bilirdik ki, bizim torpaqlarımız işğaldan azad olacaq. Gec olacaq, tez olacaq, o ayrı məsələ. Və buna inansaq da, vətən müharibəsi başlayanda ümumiyyətlə hadisələr o qədər sürətlə baş verdi ki, bizim müzəffər ordumuz və ölkə rəhbərliyinin çox mükəmməl şəkildə aparılan siyasi proseslərin o qədər sürətlə inkişaf etməsinə səbəb oldu ki, torpaqlarımız işğaldan azad olanda onu tam belə nə həm nə bir cəmiyyət olaraq, nə də ki fərd səviyyəsində biz onu belə tam o qələbənin tam təhlil edib özümüzü inandıra bilmədik. Şəxsən mənim özüm qələbə xəbərini alanda şüurla, beyinlə mən onun elə olduğunu bilsəm də, inansam da qəlbən mən bu günün özündə də torpağın Laçın işğaldan azad olunub, kəndimiz işğaldan azad olunub, mən orada bir neçə gün yaşamayana qədər məndə hələ də olsun bir xəyal kimi gəlir. Və yalnız ondan sonra özümü inandıra biləcəm. Ona görə qələbə xəbərini alanda məndə çox qarışıq hisslər yaşandı. Sözlə ifadə edilə bilməyəcək hisslər. Bilirsiniz, vətən müharibəsində qələbəmiz bizə heç də uçuş başa gəlmədi. Bizim minlərlə şəhidlərimiz oldu. Onlar öz canlarını qurban verdi. Qəhrəmanlıq göstərdi. Onların ruhları qarşısında baş əyirəm onlara. Allahdan rəhmət diləyirəm. Onlar böyülən ailələrin, valideynlərin qarşısında baş əyirəm. Yəni bu acı qələbə xəbəri ilə qarışmışdı və eyni zamanda da bu dediyim bu həqiqətən mi, realdan mı bunu, doğudan mı bunu yaşayırıq? Yəni bu hisslərin hamısını qarışdım mən yaşadım. Hələ də olsun onları özüm üçün ayırıram. Özüm üçün o şəhidlərimizə görə olan acını həm yaşayıram, həm sevinci yaşayıram, həm səbirsizliyi də gözləyirəm ki, nə vaxt deyək öz kəndimizdə, öz ata yurdumu, evimizi görəcəm və orada nə görəcəm? Ümumiyyətlə, orada necə hisslər keçirəcəm? Bunlar hamısının hələ də olsun, bax, bu qarşı hissləri yaşayıram. Həmin gün hər birimiz bir Qarabağlı idi, hər birimiz qarışıq bir hisslər keçirdik. İnşallah siz torpağınıza qayıdanda biz sizinlə birlikdə orada bir müsahibə apararıq.
Ve son bir sorum vereceğim size. Ama ilk sola geçmemişten kabak kaydetmek isterdim ki her bir gencin sualını bizim şerh bölmesinde qeyd edə bilər. Gülmək müəllim, hal-hazırda icmada həyata keçirdiyiniz tədbirlər, fəaliyyətlə bağlı bizə məlumat verə bilərsiniz. Təbii ki, Dağlıq Qarabağın Azərbaycanlı İcması İctimai Birliği olarak biz hazırda işğaldan azad edilmiş ərazilərimizdə dağıtılmış məhv edilmiş mədəni irsin bərpası işlərinə öz töhfələrimizi veririk. Dağlıq Qarabağın Azərbaycanlı İcmasının gəncləri ilə işlər görürük. Onların kariyer seçiminə müəyyən dəstək veririk, onları istiqamətləndiririk. Çünki bilirsiniz, işğaldan azad edilmiş ərazilərimizdə illərlə davam edəcək tikinti, yenidən qurma işləri olacaq. Faktiki olaraq o ərazilər yenidən, sıfırdan tikiləcək və bunun üçün Azərbaycana ixtisaslı kadrlar lazımdır. Biz istəyirik ki, o kadrların içərisində çoxluğu məhz o bölgələrdən olan insanlar təşkil etsin. Bu istiqamətdə biz o bölgələrdən olan gənclərin istəyirdik ki, onların ixtisas seçimlərini, ümumiyyətlə gələcəyə hazırlığı o ərazilərdə aparılacaq işlərə uyğun olsun. Orada töhfələr verə bilsinlər, ixtisaslı kadrlar kimi oraların abadlaşdırılmasında iştirak etsinlər. İşler görürsünüz ve inanın ki daha da büyük bir işlere imza atacaksınız. Bizimle sorularınızı cevaplandığınızı teşekkür ederim size. İçerisinde size gelen şehirlerden gelen soruları birlikte cevaplandıralım. Bir sual var bizim gencinizden, Tebriz'den. Siz uğurlarınızı bölüşmek, nasıl uğurlarınız olup hayatınızdaki büyük uğurlarınız? Ən böyük uğurum mənə elə gəlir, bir məcburi köçkün olaraq çox çətin bir şəraitdə yaşayıb, orada faktiki olaraq sistematik təsir görmədən Azərbaycanın o vaxtki ən nüfuzlu universitetlərindən birinə qəbul olub və elə oradan da başlayıb düz gəlib Amerikada, Amerikanın ən nüfuzlu universitetlərinin birində doktorluq səviyyəsində, doktorluq dissertasiyası müdafiə edib. Bunun əhəmiyyəti nədir? Mən bunu önəmli uğur hesab edirəm, ən böyük uğur hesab edirəm. Bu bir növ minlərlə məcburi köçkün gəncə bir nümunədir, bir nümunədir ki, onlar da ən azından mənim nail olduğuma nail ola bilərlər. Mən o yolu gedəndə mənim üçün bir nümunə yox idi. Mən hara qədər gedə biləcəyim belə mən hər zaman mənim üçün sual idi. Mən hər zaman yolun yarısında qala biləcəyim həm qorxusu, həm məsuliyyəti var idi. Mən bilmirdim ki, bu yolu sona qədər gedə bilərəm. Və mən o yolu sona qədər getdim. Mənə baxan gənclər istər məcburi köçkün olsun, istər qeyri soydaşlarımız, qardaşlarımız, bacılarımız olsun. Onlar üçün bir nümunə olmalıdır ki, onlar əslində indi mövcud olan çox böyük resurslarla mənim nail olduğumda qat-qat çox mənə nail ola bilərlər. Yəni bir nümunə var. Bir Azərbaycanlı buna nail ola bilər. Mən bunu göstərirdim və buna ən böyük uğur hesab edirəm. Həm şəxsi uğur hesab edirəm, həm də bunu ümumiyyətlə insanlarımızın uğuru kimi hesab edirəm. Bir Azərbaycanlı olaraq hər zaman belə deyək, həm ölkəmizin, həm insanlarımızın adını ucada tuta bildim xarici ölkələrdə. Həqiqətən də bizim dövlətimizin adımızı ucaltmaq həqiqətən də böyük bir şeydir. Bizə suallar qeyd edirlər ki, hər gənclərimiz hər birinin suallarınızı şərh bölməsində dediyim kimi qeyd edə bilərsiniz. İndi isə gəlin sizinlə maraqlı suallarınıza keçək. Belə bir sual var. Belə bir deyim var. Deyirlər, uğur qazanmağın yolu zəhmət çəkməkdən keçir. Bəzən elə olur, zəhmət çəkəndə insan uğura gedən yolda nəyisə itirir. Bunu necə izah etmək?
Hepsi bir deyim var. Ümumiyyətlə, alpinist deyilən bir peşəkar idman növü, səhv etmirəmsə idman növü hesab edilə bilər. Alpinist o şəxsdir ki, bu mənim deyimim deyil, bu klassik bir deyimdir. Müəllifin bizim gənclərimiz axtardıqları. Alpinist o şəxs hesab olunur ki, o zirvəni, o zirvənin ətəyindən, lap aşağısından başlayaraq özü geri fəth edə bilir. Onu bir paraşütlə aparıb o zirvəyə qoysan, onu mən bir vertolyotla aparıb ora qoysan, o alpinist hesab edilmir. Bu yolda o zirvənin ətəyində, lap aşağısından öz zəhmətiylə, qurbanlar verə-verə deyib o zirvəyə çatan şəxs alpinist hesab edildiyi kimi uğur kazanmış, ciddi hesab edilen uğur kazanmış her bir şəxs de o uğura gelen yolda kurbanlar verir. Şəxsi kurbanlar ola bilər. Ola bilsin ki, yani en sadə bir şeyliğinden o kadar o hedefe, o uğura gitmek için o kadar insan fokuslanabilir, o kadar gözüne kapanabilir ki, etrafında sevdikleri insanlar olsun, ailesi olsun, atası, anası, kardeş, bacısı olsun, öz ailesi olsun, hatta evlatları olsun, onlara kifayet kadar kayıtlı, kifayet kadar dikkat ayırabilir. Bunun özü de ciddi bir kurbandır. Veya hatta ki, size ben bir kurban, şahsen özümün hayatımın numunesinde diyeyim size. 20 yaşlarımı, 20'ler hesab edilen yaşları ben tamamıyla təhsilə həsr etmişim. Yani ayrı işlerle məşğul olabilirdim. Daha belə qayğısız həyat sürməyə cəhd edərdim. Amma mənim 20'lerim faktiki olarak həm səhərdən akşama kadar oxumağa həsr edilib, həm də laboratoriyalarda, Amerika'da yadımda səhər saat 8'de mən laboratoriyaya girerdim, akşam saat 8'e yakın oradan çıkardım ve laboratuvarın hatta divarlarının içerisi belə qara renklere edilmişti. Çünkü benim apardığım elmi təcrübələr, eksperimentler işlere hassas idi. Ben günlerimi, günler demeye, aylarımı belə bu işe həsr edirdim. Qurban verirdim ben. Ayrı bir işler bu. Hem fiziki olarak insanın sağlamlığına təsir edir, hem de ümumiyyətlə, sosial insanın sosial hayatına da çok ciddi təsir edir və bunun özü qurban hesab edilir. O yolun sonuna getmək üçün şəxsən mən öz çox sahiblərim bunu. Yəni siyahı çok uzundur. Ama bir neçə dediyim nümunələr həqiqətən də ciddi qurbanlar hesab edilə bilər. Yəni səbirli olub sosial hayatını çox minimuma endirmək. Hatta öz yakınlarından belə özünü belə deyək o işine fokuslandırma özü ciddi bir qurbandır ve hesab edirəm ki ciddi uğur kazanmak isteyen her bir şəxs göz önüne almalıdır ki qurbanlar olacak ve bu normal bir şey. Qurbansız elde edilen ne varsa uğur illüziyası. Yani numaralı bir sual mıydılar? Gelin bunu cevaplandırasınız. Sual Mübariz Bey'den gelir. Sizce uğura giden yolda bize mane olan insanlara necə qalib gələ bilərik? Ve bizim, eğer bunlar bizim yapmalarımızdırsa. Ümumiyyətlə, mən yaxşı sual edin Mübariz Bey. Çok sağ olsun, benim sual için. Tamamıyla doğru deyirsiniz. Çox vaxt bizim hədəflərimizə müəyyən hədəflər özümüz üçün müəyyən edirik və bu hədəflərə çatmaq üçün mən tələbələrimdən də işitmişəm, şagirdlərdən də işitirəm. Çox vaxt birinci maneə elə insanın öz ailəsindən gəlir. Çünki ailənin, ətrafımızın öz istəkləri var və ətrafımız hesab edir ki, yani her zaman bizim ailemiz, sevdiklerimiz, etrafımız bizim uğurumuzu istiyor. Bu şüphesiz bizim en yakışıklı olmamızı istiyor. Ve bazen bizim için en yakışıklı nedir?
Onu özler üçün en yakışı nerede onunla karıştırırlar. Yani ailelerimiz hesap edir ki ailenin istediği aslında bizim istediğimizdir ve bundan çıkış şeylere bizim seçimlerimize, bizim özümüzü müəyyən etdiyimiz hedeflere təsir etmeye çalışırlar. Bizi o hedefe doğru adımlamaqdan daşındırmaya çalışırlar. Bunun için yine de sevgiyle, kaygıyla izah etmeye lazımdır ki, dediğim gibi, yani başa düşürüm. Siz istiyorsunuz, mən dedim, misal üçün, hüquqşünas olun. Ama mən mühendis olmak istedim. Bu benim isteğimdir. Ve sizden isteğim olun ki, mənim bu isteğime çatmağım için bilimsizsə mən arxalanabilirim. Mənim arxamda durmuşsunuz. Bilirəm, hüquqşünas olmak da yaxşıdır. Belki de orada daha çok pul kazanabilirim ama maaş olarak kazanabilirim. Ama benim istediğim budur. Ben mühendis olmak istiyorum ve istediğim o ki, ben bilim ki, benim ailem benim arkamda durur. Ve derece aslında mübarizə yok. Onları izah etmək lazımdır. Onları öz tərəfimizə çekmək lazımdır. Bak, belə izahatlarla. Ve ben belə hallarla çok karşılaşmışım. Valideynler olub ki, ben fərqində olmuşam ki, valideynin seçimi ilə övladının seçimi arasında fərqlər var. Ve valideynine izah etmişim ki, bu fərqlər çok önemlidir, çok ciddidir. İndi evladınızın üzerinde təsir var ve istediğinizi elətdirə bilirsiniz. Ama 5 yıl, 10 yıl sonra o yenə öz istəyinin arxasında gelecek ve her zaman hoş olmayan formada bu etdiyiniz hatır verirsiniz. Diğer bir sual Aslan Bey'de. Yok demeyin faydaları sizce nedir? Yox deməyin faydaları, ümumiyyətlə yox deyə bilmək özü çox ciddi bir bacarıqdır. Yəni yox deməklə əslində həyatımızda hər bir şəxsin bir belə filter mexanizmi olmalıdır. Bizim hədəflərimizə getmək yolunda ümumiyyətlə bizə çox təsirlər ola bilər. Və o təsirlərin hansının bizim üçün önəmli, hansının önəminin az olmasını müəyyən edə bilməliyik, önəmi az olanları yox deməliyik. Yox deyə bilmək bacarığı, yenə deyirəm, xüsusi bir bacarıqdır və bu bacarıq hesab edirəm ki, hər bir şəxs o bacarığı özündə formalaşdırmalıdır. Nə qədər tez formalaşdırsa, o qədər da əhəmiyyəti bizim üçün çox olmayan işlərlə, işlərə öz enerjimizi, vaxtımızı sərf etməliyik. Teşekkür ederim ki bize yok demeyip her demiş size görüşmüz önemli siz. Gençlerden de görüş benim için çok önemli. Diğer bir sual. Sual Ziya Bey'den de. Eğer hayatınız kitap veya film olsaydı, onu nece adlandırırdınız? Hiç vaxt ben böyle düşünmemişim. Ümumiyyətlə hayatımın kitap ve yapmaya teşekkür ederim. Üçüncü sual için. Hayatımın kitap veya film olacağını ben təsəvvür etməmişəm. Amma necə adlandırılır həyatım bir film olsaydı. Bir film var həyatım haqqında. Adı Dağlar Oğludur. Bu da bizim Laçın rayonunda kəndimizin olduğu yer Uca Dağların ətəyiydi və bizim insanlar ümumiyyətlə Dağlar Oğlu deyirdi və o ad elə qoyulub. Mən düşünmürəm ki cavabım var buna. Kitabı yazan veya da film çeken bu adı koyabilirim. Ben istesem onu koyabilirim. Teşekkür ederim. Diğer bir sual Ali Bey'den de. Etrafındaki insanlar senin ettiğin işlere her zaman negatif şerh verersen, onlara nece cevap vermeye olur? Eğer hamı negatif şerh verirse demek ben şahsen özümde öyle bir yanaşma var ki öz etdiklerimi nəzərdən keçirəcəm. Çünki bir var, yəni 30% negatif şərt gəlsə, onu başa düşmək olar. Amma əgər demək olar, hamısı negatif şərt verirsə mənim etdiklerimi, demək etdiklerimdə problem var və özümü təhlil etməliyəm. Öz etdiklerimi, öz hərəkətlərimi, öz davranışlarımı təhlil etməliyəm. Və hesab edirəm ki, ümumiyyətlə, hər bir şəxs özünə kənardan baxa bilməlidir. Və özünü mütəmadi olaraq təhlil etməlidir. Əgər belə bir dənə reallıq varsa, hər bir şəxs özünü nəzərdən keçirir, öz hərəkətlərinə, öz davranışına, öz etdiklərinə yenidən baxmalıdır.
Bu çox ciddi bir siqnaldır, mən hesab edirəm ki, yəni ətrafımız nə qədər ətrafımıza dəyər vermək istəməsək belə, nə qədər düşünsək ki, ətrafımız bəlkə də çox önəmli deyil, bəlkə də elə bir mühitdəyik ki, düşünürük, yəni insan ola bilər də düşünür ətrafındakı mühitdən çox-çox üstədir. Bütün bu hallarda ya etmək istədiklərimizi elə bir formada ətrafımıza təqdim etməliyik ki, onlar da neqativ şərt gəlməsin. Çünki biz kontekstdə yaşayırıq. Biz mühitimizdə bir yerdə yaşayırıq. Mühitimizdən kənarda ümumiyyətlə mənim baxışım şərt fəlsəfəsinin baxışıdır. Biz ətrafımızla, ümumiyyətlə mühitimizlə bir yerdə məna kəsb edirik. Və bu çox önəmlidir. Ətrafımız çox önəmlidir. Əgər neqativ şərtlər gəlirsə, yenə deyirəm. Özümü nəzərdən keçirərdim bir daha. Mən etmişəm, dəfələrlə etmişəm. Hər bir şəxsin təkmilləşməsi üçün bu lazımdır. Mən hər zaman açıq olmuşam şərtlərə, müsbət, mənfi, müsbət olan müsbət də onsuz da yaxşıdır. Mənfilər xüsusilə mən təhlil edib, ona uyğun lazımi dəyişikliklər olsun mənim xarakterimdə, olsun etdiyim işlərdə dəyişikliklər etmişəm. Bunu hər zaman etmişəm. Bununla belə deyən 14-15 yaşından olub məndə və çox yaxşı bir keyfiyyətdir. İnsanı təkmilləşdirir. Sual vermək istəyirəm. Sizin uğur qazanmağınıza paxıllıq edənlər olub da onlara necə cavab vermişsiniz və ya necə aparmışsınız özünüzü? Mən istəyirəm. Mən belə şeyin fərqində olmamışam. Mənə yad bir hiss olmuş ki, paxıllıq etmək. İnsanlarda da bəlkə olmamışam. Yəni, bəlkə paxıllıq edən olub, olubsa xəbər Digər bir sual var, Mirgəlir bəydəndir. İnsan uğur qazanan zaman, əlbəttə uğursuzluqlar da yaşayır. Bəsizcə bu zaman biz nə etməliyik? Uğursuzluqlar olur. Mən şəxsən uğursuzluqla qarşılaşanda gözümü hər zaman demişəm ki, hər qaranlıq bir gecənin bir işıqlı sabahı olur. Və hər zaman çətinliklə üzləşəndə məndə çox güclü bir inam olur ki, bu qısa müddətli bir çətinlikdir. İnsanların ümumiyyətlə həyata iki növ baxış ola bilər. Bizim həyatımız rahat mərhələlərdən və çətinliklərdən ibarətdir. Yəni, görünsə, bəlkə də hesablansa, kimsə hesablansa, bəlkə də 50-50 hesab etmək olar. Mən hər zaman çətinliyi rahat həyatdan kənara çıxma kimi görmüşəm. Bu baxış mənim hər zaman önə getməyi, belə motivasiyamı yerində saxlayıb. Amma insanlar da var ki, ümumiyyətlə, yaxşı anları və çətinliklərlə dolu bir həyatda kənara çıxma kimi görür. Bildiniz o stəkanın o yarıya qədər su ilə dolu və yaxud da yarıya qədər boş olması yanaşması da çox önəmlidir. Məndə hər zaman çətinlik olanda mən hesab etmişəm ki, bu çətinlik daha yaxşı həyatımda bir kənara çıxmadır. Baxmayaraq, bəlkə hesablasaq çətinliklər rahat həyatımda daha çox olur, amma yenə də mən hər zaman fikrimdə saxlamışam ki, çətinlikdir, mən qarşılaşıram ciddi problemdə, amma qısa müddət bunun bir yaxşı sonu olması. Və bu həqiqətən də hər zaman gözləntim özüm doğrudur hər zaman. Qurbanlar demişsən, az öncə demişdim, bura gedən yollardan, qurbanlardan biri də sağ üçün belə deyək də, xeyli deyə şəhərlənməm. Şəxsən mənim əgər uğur yolunda, ümumiyyətlə, bu getdiyim yolda qurbanlarımdan biri nə olub? O da olub ki, situasiya uyğun olaraq çox deyə şəhərlənmişəm. Yəni, bu da ciddi qurban hesabı. Amma çox şükür ki, peşman deyiləm. Yəni, ona da yenə müsbət baxmaq olur. Çox müsbət baxmaq. Digər bir sual var. Fərdi inkişafla bağlı nələr etməliyik?
hansı tövsiyeler bize verebilirsiniz ve bu suala da uygun olarak hansı kitablar bize çok yaxşı sualdır. Fərdi inkişaf üçün təhsili, ümumiyyətlə peşəkar bacarıqları, bilikləri biz sistematik təhsildən ala bilərik. Bu olsun orta məktəb təhsili, universitet təhsili, bu ixtisas bilikləri deyilik də. İxtisas bilikləri və eyni zamanda bacarıqları da əldə edə bilərik. Amma bunlar şəxsin ümumiyyətlə xoşbaxt olması üçün, şəxsin tam mükəmməl şəxs olması üçün yetərli deyil. Yaxşı ixtisaslaşmış mütəxəssis ola bilərsən, amma xoşbaxt olmaq üçün insanın geniş dünya görüşü olmalıdır. Dünyaya çox geniş perspektivdən baxa bilməsi lazım. Qarşılaşdığı reallığı ətraflı təhlil edə bilməlidir. Bunun üçün insanların, ümumiyyətlə hər kəsin iki yolu var. Bir, yaşayaraq təcrübə toplamaq, müxtəlif situasiyalara özünü qoymaqla, müxtəlif travel nə deyirik Azərbaycan? Səyahət etməklə, səyahətin özü də insanı çox ciddi dünya görüşü qazandırır. Əgər tələbəsizsə, nə bilim, çətin hesab etdiyiniz bir şəxslə bir yerlə yaşayın. Bir ev görüşün. Və bu prosesdə özünüzü əslində özünüzün narahat bir vəziyyətə salmağına siz özünüzdə tolerantlı formalaşdırırsınız. Müxtəlif xarakter tipləri ilə tanış olursunuz. Yəni bunu yaşayaraq öyrənirsiniz. Bunun ayrı bir yolu da bədii kitablar oxumaqla təkmilləşmək. Orada hansısa bir əsərdə olan o personajların yaşadıkları hayatı, ümumiyyətlə onları bir növ oxuyaraq yaşamaq özü də insanı təkmilləşdirir. İnsanda dünyaya yetkin baxış formalaşdırır. Ona görə mən izləyicilərimizə tövsiyə edərdim ki, bədii ədəbiyyat oxusunlar, çoxlu bədii ədəbiyyat oxusunlar. Və tövsiyə etdiyim bir kitab var ki, o elmi popüler dildə yazılmış elmi əsərdir. Adı Incognito-dur. Müəllifi David Eagleman. Azərbaycan dilində də tərcümə edilib. Müəllifi David Eagleman-dır. Adı isə Incognito. Onu ingilizcə axtarsanız, Azərbaycanca da verirəm. Versiyası çıxacaq. Onu çox sevindim. Onun Azərbaycanca tərcümə edildiyini görəndə. Onu oxusanız, mən sizə söz verirəm. Ümumiyyətlə, həyata, dünyaya baxışınız 180 dərəcə dəyişəcək. Bədii ədəbiyyat oxumağı və bu tip kitabları oxumağı və eyni zamanda özünüzü sizi narahat edən situasiyaları qoymaqdan çəkinməyin. Bir çətin bir insanla yoldaşlıq etməyə çalışın. Və bir, xoşunuza gəlməyən bir yerə getməyə çalışın. Deyən ki, siz risklər götürün. İndi onu etməklə əslində siz həm də özünüz haqqında məlumat alırsınız, özünüzü başa düşürsünüz. Nəyi sevdiyinizi, nəyi sevmədiyinizi başa düşürsünüz. Bu çox önəmlidir insanların, ümumiyyətlə şəxslərin təkmilləşməsi üçün. Daha sonra digər bir sual, Leyla xanımlandı. Günümüzün pandemiya ilə əlaqədar olaraq insanlarda ruhdan düşmək kimi bir problem yaranır. Məsələn, iş həyatında doğru qərar ala bilmirik. Hansı sahəyə yönəlmək və ya hansı işlər görmək kimi? Ümumiyyətlə, karantinla bağlı olaraq bu sualı vermək istəyirəm. Yəni, hansı sahəyə yönəlməlidir və hansı işlər görməlidir pandemiya dövründə? Çox sağ olun sualınız üçün. Ümumiyyətlə, yəni suala mən hesab etmirəm, cavab verə biləcəm, amma sizə kömək edə biləcək bir tip deyilik, bir tövsiyə verir. Pandemiya ilə bağlı biz evdə çox durmuşuq, ümumiyyətlə hərəkətsiz olmuşuq. Hərəkətsiz olduğumuz üçün müəyyən, yəni mən şəxsən özüm də bunu yaşayan bir şəxs olaraq deyirəmsə, hərəkətimiz çox artmalıdır. İndi fürsət var, hansı fiziki bir hərəkətlə məşğul, qaçaraq, gündə müəyyən məsafə qaçın, yerin, fiziki hərəkət çox önəmlidir. Ümumiyyətlə, bədənimizdə, bizim bədənimizdə yığılan o
toksik maddeler var ki, onlar yığılıb qaldıqsa insanı daha da yorğun edir, daha motivasiyasını aşağı salır. Ümumiyyətlə, içimizdəki o həyatı, o yaşamaq zövqünü, o istəyini, o həyat keşkini ümumiyyətlə azaldır, belə deyək də. Amma fiziki hərəkət etsə, idmanla məşğul olsa, hər zaman yüksək əhval-ruhiyyədə olarıq, işimiz nə qədər darıxdırıcı olsa belə onun öhdəsindən gələ biləcək. Şəxsən mən bunu sınamışam, PhD oxuyanda Amerikada doktorluq təhsilimi alanda çox intensiv idi. Dediyim kimi, səhərdən axşama qədər laboratoriyada elmi tədqiqatlar aparırdım, təcrübələr aparırdım. Və orada məni yaşadan bəlkə də hər gün idmanla məşğul olmalıydı. Ümumiyyətlə, hamı idmanla məşğul olmalıydı. Və idmanla məşğul olmalı özümüzü, ümumiyyətlə, motivasiyamızı insanda həyata baxışla dəyişir, müsbət bir dərə baxış insanda yaranır və yenə mən buradan tövsiyə etmək istəyirəm hamıya. Su içmək çox sağlamın üçün çox yaxşı bir maddə. Gündə ən azı 2 litrə yaxın su için. Mən bunu Amerikada olanda Amerikanların bunu mütəmadi olaraq etdiyini gördüm. Su içmək, ümumiyyətlə, gündə çay hesidir, çay buna daxil deyil. Ən azı 2 litr su içmək lazımdır hər şəxs. Bu sağlamlıq üçün, ümumiyyətlə, bədənin sağlam qalması üçün çox önəmlidir. Siz fikir versəz filmlərdə, ümumiyyətlə, Amerikan universitetlərinin tələbələrinə baxın, hamısının əlində bir dənə su qabı var, o su qabı ilə gəsirlər. Və gündə ən azı 2 litr su içmək lazımdır, idmanla məşğul olmaq lazımdır. Qalan hər şey üstü yolunu tapacaq, pandemiya qutaracaq, daha yaxşı işlər də tapacaqsınız, daha yaxşı işlər də olacaq. Amma indilik sizin sağlamlığınız çox önəmlidir. Onun üçün idman və dediyim kimi çox maliyyət qəbul eləmək lazımdır. Əsas da su. Sizdən bir şey xərç eləyəcəm. Biz keçən bu görüşümüzdən siz demişsiniz ki, xarici təhsil alanda sizə kiçik bir təlimlər olurdu. Sizə bir təlim üçün üzümü necə yemək bağlı bir... Tamamilə doğru. Onun bir şey bölüşəklərsiniz. Demək, Sirakus Universitetində təhsil alanda PhD səviyyəsində həm təhsil alırdım, həm də dərs verirdim. Ümumiyyətlə, Amerikan Universitetlərində belədir. PhD səviyyəsində təhsil alan şəxs həm dərs verir, həm özü dərslərdə iştirak edir, yəni özü dərs alır, həm də tədqiqat var. Çoxlu funksiya var və çox gərgin bir işdir. Bu işin gərginliyini nəzərə alaraq bizim universitetimiz belə bir dənə kurs bizim üçün təşkil etmişdir. Meditasiya kursu. Demək, o meditasiya kursunda biz ümumiyyətlə nə öyrənirdik? Yəqin araşdırsanız, bunlar da sağlam həyat tərzinin bir hissəsidir. Gərgin işlə işləyə bilərik, ümumiyyətlə kompüterin qabağında otura bilərik, orada günümüz onsuz da indi kompüterlərin qarşısında keçir, telefon olsun, müəyyən bir pozada saatlarla dura bilərik. Hansısa bir əzələmiz gərgin formada saatlarla qala bilər və ümumiyyətlə bizim xəbərimiz olmaz ki, mən qolumu sıxıb durmuşam belə. Və bu, insanın bədənində bir gərginlik yaradır, bir yorğunluq yaradır, bir ağrı yaradır. Və bu, universitetdə təşkil etdiyi bu dərs ümumiyyətlə bizə öyrədirdi ki, öz bədənimizə qarşı diqqətli olaq. Diqqətimizi etdiyimiz hər şeyə yönəldək. Özümüzü nə qədər rahat, nə qədər sərbəst tuturuq. Hər bir əzələmizə fikir verərək onu birinə boşaldırdı. Yəni, bu gərginliyi azaldırdı. Bunun, demək, bu dərsin əsnasında bir təlim yemək yeyərkən necə ümumiyyətlə o yediyimizin fərqində olmalıyıq. Çox vaxt ümumiyyətlə özünüz də düşünün, yemək yeyəndə nə yediyimizin çox da fərqində deyilik. Az başlayırıq, qaşa-qaşa yeyirik və alışdığımız bitdi və çəkilib otururuq buraq. Amma bu dərsdə bizim yediyimizin ümumiyyətlə yadında bir üzüm qurusu verdilər bizə. Müəllim bir spişka qutusu, kibrit qutusu boyda qutuda üzüm quruları qurusu. Nə deyirik? Ona kişmiş deyirik də. Və
Yani bir dənəsini bir haradasa 20 dəqiqəyə yeməli oldu. Onu götürüb əlimizdə diqqətlə onun quruluşuna, ümumiyyətlə onun o köl tərəfinə baxdı. Bir 5 dəqiqə ona baxdı, onun detallarına, sonra qoxusuna baxdı, iyinə baxdı, sonra dilimizə üstünə qoyub onu dilimizlə toxundu. Yəni bu insanda bunu bir dənə üzüm qurusunu 20 dəqiqə yedi və bundan öyrəndiyimiz nədir? Çoxumuz stresli olanda çox yemək, çox qida qəbul edirik. İngiliz ona junk food deyirlər. Və o bizdə lazım olmayan artıq çəki yarada bilər, ümumiyyətlə sağlamlığımıza zərər ola bilər. Amma biz yavaş-yavaş yediyimizin fərqində olaraq onu yesək, o yediyimizi yesək, daha az qida qəbul edərik, daha sağlam qida qəbul edərik və bu sağlam qida ümumiyyətlə bizim sağlam olmağımıza səbəb olar, sağlam bədəndə sağlam ruh olar və öz hədəflərimizə doğru da əslində daha böyük enerji ilə, daha böyük həvəs ilə, daha çox həyat şövqü ilə deyilsin, sözü budur, irəliyə bilərik. Bu çox önəmlidir. Ümumiyyətlə, belə şeylərə biz önəm verməliyik ki, idman edirikmi? Ümumiyyətlə, bizim bədənimizdə yığılıb, gənclərin məxsusu, xüsusilə nəzərdə tuturam, yığılıb qalan gərginlik varmı? Sağlamlığımıza çox önəm verməliyik. Sağlam olmasa, sağlam olmayandan sonra ayrı heç bir şeyin əhəmiyyəti olmur. Ona görə ilk fikir verməli olduğumuz şey sizin sağlamlığınızdır. Tamam, deyək. Bir sorumuz Ramil Bey'dendi. Ramil Bey'in sualı, hansı daha pisi? Müvəffəqiyyətsizliklə uğramaq, müvəffəqiyyətsizliyə uğramaq, yoxsa ümumiyyətlə cəhd edib yoxlamaq? Yaxşı sual. Ramil Bey, çox sağ olun. Klasik bir sual soruşdunuz. Bəzi insanlar var ki, heç cəhd etməz. Heç cəhd etməz, oturar, belə tiplər var. Yəni, deyirsiniz, qalxıb bir iş edək, bu adam oturub 100 səbəb gətirər ki, onu etməyək, heç onu başlamayaq. Onu başlasaq, uğursuzluq olan nəticələnə bilər. Amma adamlar da var ki, nə deyirsən, fərqi yoxdur, nə ideya, nə dilindən çıxdı deyil, məmuniyyətlə, yəni, gedib yoxlayaq. Tutar. Qatıq tutmaz ayıran prinsipi ilə. Bu insanlar çox öyrənir, çox şey öyrənir. Ümumiyyətlə, cəhd etməkdən fərq etmir. Cəhdin nəticəsi uğurdur, yoxsa uğursuzluqdur. İnsan çox şey öyrənir. Ona görə, hər zaman cəhd etmək tövsiyə ediləndir. Təbii ki, yəni riskli işlər var ki, onu bilirsiniz ki, onu cəhd etmək olmaz da. İkinci mərtəbə, binanın ikinci, üçüncü mərtəbəsində yerə tutulmaq riskli. Onu hamınız bilirsiniz də. Amma ümumiyyətlə, hətta bilsəniz ki, uğursuzluğuna nəticələnə biləcək işə başlayırsınız, onu başlayın sona qədər gedin. Uğursuzluqdan əslində insanın öyrənəcəyi çox şey var. Bəlkə də uğurdan daha çox insan uğursuzluqdan öyrənir. Və hər birinizin əslində öyrənə biləcəyi bir uğursuzluq var. Hesab edirəm ki, ondan əslində belə bir uğursuzluqdan ən çox siz özünüz haqqında öyrənə bilərsiniz. Əgər ona məsuliyyət qoyursanız, bu insanlar arasında münasibət. Əks cins arasındakı münasibətlər. Hər şey normaldır, münasibətiniz bəlkə normal formada davam edir və birdən münasibət pozulur. Pozulur səbəbini heç bilmirsiniz. Əgər siz oturub o səbəbi axtarmaq məqsədi ilə, tapmaq məqsədi ilə bütün özünüzü təhlil etsəniz, əslində çox təkmilləşə bilərsiniz. Yəni, bu bir şans ola bilər sizin üçün ki, əgər baş tutmamış bir münasibəti oturub təhlil etsəniz, ondan sizin öyrənəcəyiniz daha çox şey olar. Nəinki, baş tutan sizin belə o komfort, rahat, komfort zona deyirik də. Konfor zonanızda oturasınız, heç bir uğursuzluğla
uğraşmayasınız, heç nəyə cəhd etməyəsiniz və rahat həyat yaşayasınız. Bunu mən qətiyyən tövsiyə etmirəm. Hər zaman cəhd edin. Uğurlu olsa, uğursuz olsa fərq etmir. Uğurlu olsa nəticəsindən bəhrələnəcəksiniz. Uğursuz olsa öyrəndiyiniz dərsdən bəhrələnəcəksiniz. Çox maraqlı sualdır. Digər bir sual Aygün xanımdan gəlir. Sual belədir. Çox insanla danış, az insanla düşün və tək başına qərar ver. Kim ilə razısınız? Çox insanla danış, az insanla düşün, tək başına qərar ver. Yəni, mən yaxşı bir form. Fərdi inkişafın daha çox sualları olur, hansı tövsiyələri verə bilərsiniz? Sualları nasıl cavab verdik? Ümid edirəm, cavab verdik, qismən cavab verdik. Ümid edirəm, suallara cavab alınır və bəhrələnə şeylər verdiyimiz suallardan. Yenə də tam bir ətraflı şəkildə bu suala sizdən cavab gözləyirlər. Fərdi inkişaf üçün tələbələrə nə tövsiyə edə bilərsiniz? Onlar nə etməlidirlər? Daha çox təhsilə mi istiqamətləndirməlidirlər? Yoxsa ki, daha çox təcrübə qazanmalıdırlar? Yəni, iş, kariyer istiqamət. Fərdi inkişaf deyəndə yenə onun iki tərəfi var. Bir sosial tərəfi, bir var peşəkar tərəfi. İxtisasla bağlı təcrübələşmə, ixtisas bilgilərinin müəllimlərin çeşitli dərslərdən öyrənilir. Təcrübə İxtisas bilikləri ilə bağlı təcrübəni təcrübə praktikası var. İnternşik deyilir, ingilisə. Bağlı ki, deyil hansı müəssisədə 4 həftə, 5 həftə real iş mühitində işləyə bilər. Bu da çox önəmli bir təkmilləşmək üçün atılmalı bir addımdır. Bunu belə bir təcrübə varsa, ondan maksimal dərəcədə yararlanmağa çalışmalı. Xatırlayıram, universitet illərindən xatırlayıram, ümumiyyətlə, soruşuram, maraqlanıram. Bəzən təcrübə proqramları olur. Tələbələr sadəcə bir müəssisədə adını yazdırır, rəhbəri ilə razılaşır, deyir, bir-iki dəfə gələcəm, sonra yazarsız digər iştirak etdi. Mən hesab edirəm, belə edilməməlidir, qətiyyən belə edilməməlidir. Əksinə tələbələr gedib, o müəssisədən o hansı bir şəxs onları təhkim edilir normalda. O şəxsdən tələb etməlidir ki, hansı işlər verilsin. Yəni, tələb etməlidir ki, mən işlədim burada. Fərq etmir. Yəni, sabahdan axşama qədər mən işlədim burada. Mən bilmək istəyirəm, nə necə olur və etmək istəyirəm. Edə bilməsəm, mən öyrədim. Yəni, bu tələb tələbənin özündən, şəxsin özündən gəlməlidir. Nəyin ki, orada müəssisədə tələbə qrupuna rəhbərliyə edən şəxsdən. Bu çox önəmlidir. Buna getdikcə Azərbaycanda daha böyük önəm verilir. Ümumiyyətlə, bizim universitetimizdə, ADA Universitetində bu proqrama çox ciddi yanaşırıq və müəssisələrə göndərdiyimiz tələbələrə ciddi nəzarətimiz var. Orada müəssisədə tələbəyə rəhbərliyə edən şəxslərlə, şəxsən mən özüm mütəmadi olaraq əlaqə saxlayıram və tələbənin həqiqətən də öz ixtisasını unutun, nələrsə öyrəndiyindən əmin olurum. Və yaxşı olar ki, tələbənin öz təşəbbüsü olaydı. Bunu mən etməyimin səbəbi oldu ki, təəssüflər olsun ki, hələ bu oturuşmuyum. Yəni, tələbənin özündə kifayət qədər lazımi qədər istək yoxdur. Tələbələr bunda bir şans kimi baxmalı və bunda maksimal dərəcədə bəhrələnməlidir. Hesab edirəm ki, buna önəm verilməli. Yəni, peşəkar təkmilləşmə baxımında ixtisas bilikləri auditoriyada keçirir, laboratoriyada onun tərəfi biraz öyrədir. Amma ən realı, real iş mühitində gedib 4-5 həftə real insanlarla gedib işləməlidir. Orada teamwork deyirik o. Müxtəlif insanlarla işləyə bilməlidir. Ümumiyyətlə, iş mühitinin nədən ibarət olmasını öyrənməlidir. Çox önəmlidir. Yəni,
fərdi inkişafın bu tərəfində mən bunları tövsiyə edərdim. Digər tərəfi, sosial tərəfi, şəxsin ümumiyyətlə daha təkmil bir şəxs olması üçün dediyim kimi həm yaşayaraq təcrübə kazanmalıdır, həm də dediyim kimi bədii ədəbiyyat oxumalıdır. Ən az ayda bir kitab hər şəxs oxumalıdır. Yəni qarşısına məqsəd qoysun ki, ayda birdən kitab oxuyacaq. Bir ildə 12 dənə kitab edir və o hər dəfə bir kitab oxuyanda insan dəyişir. İnsan hər kitab insanda çox ciddi iz buraxır. Filmlərə də baxıla bilər məqsədli şəkildə hansısa bir film, əgər hansısa bir mövzu ilə bağlıdırsa, TV serialı, televiziya seriallar olur, episodlardan ibarət. Yəni, məqsədli şəkildə bunlara da baxa bilər, amma bunlar daha çox tənbəl olan insanlar üçün rahatda oturub baxırsa və çox az şey biləmişsən olma əslində. Amma kitablardan hər kitabı oxuyub qutaran şəxsdə kitab çox ciddi bir iz buraxır. Ona görə. Hər bir kitab bir iz buraxır. Digər bir sual Nərgiz xanımdandır. Sual belə. İndiki vəziyyətdə sən həqiqətən razısın və ya etmədiyiniz nələrsə var ki, hepsiyənirsiniz. Bir sualda ikili özümdən çox sağ olun, Nərgiz xanım çox sağ olsun sual üçün. Özümdən İndiki vəziyyətdən razısınız özünüzdən və ya etmədiyiniz nələrsə var ki, hevslənirsiniz? Hevsləndiyim yoxdur, ağlına gəlmiyor. Yəni, belə deyək də, yaşamışam həyatı, mən hesab edirəm ki, bu həyat, yaşadığım həyat, bu günə qədər yaşadığım həyat əslində çox özünə məxsus bir həyat olub və bunun alternativini mən təsəvvür edə bilmədiyim üçün, təsəvvür etmədiyim üçün hər bu yaşadığım həyatın hər anında əslində mən bacardığım ən yaxşısını etmişəm. Edə bilmədiyimə qarşı bir göz toxlu olur, bir yəni edə bilmirəmsə onu dərhal sistemdən, o planlarımdan elə çıxarmışam ki, artıq onun arxasınca baxmamışam. Ona görə indi əslində o həyat yolunu təhlil eləyəndə mən peşmançılıq çəkmirəm ki, nə etsə mən fərqli etməliydim. Düzdür, əgər təhlil etsəm, indiki situasiya ilə yanlış nəticələr edə bilərəm. Amma mən bilirəm ki, etdiyim hər bir iş mövcud şərtlər altında ən optimal olur. Səhvlər də etsəm belə, hesab edirəm ki, o səhvlərdən çox ciddi dərslər almışam, öyrənmişəm. Yəni, peşmançılıq çəkmirəm. O ki, qaldı özümdən razıyam. Bu da iki məna verən sualdır. Özümdən razı ümumiyyətlə negativ kontekstdə işləmə bir sözdür. Amma hesab edirəm etdiklərimi təhlil edəndə hesab edirəm ki, edə biləcəyimin ən yaxşısını etmişəm və bu baxımdan, etdiklərimə baxanda hesab edirəm ki, yəni razı ola bilərəm. Çox razı yox belə. Məni qane edir. Özüm-özümü az çox yəni qane edir. Ümumiyyətlə, bir də bir tövsiyə verim. Hər bir şəxs özü haqqında yəni özünə güvənməlidir. Ümumiyyətlə, özünüz haqqında çox rahat olmalısınız. Hər hansı qüsurunuz varsa, o qüsurun özünü də belə deyək, qüsur kimi görmüyor. Ümumiyyətlə, o sizin fərdiyyətinizin, fərqli olmağınızın bir elementidir. Və bu baxımdan hər kəs özündən əslində bu mənada, bu sözün bu mənasında razı olmalıdır. Olsun görünüşü, olsun nə bilim, ümumiyyətlə davranışı və s. bu baxımdan hesab edəm, hər kəs özündən razı olmalıdır. Daha teşekkür ederim.
Suallarımız, bir sual var. Artık işte Hikmet Bey'inize bu sualı verebilirim. Son olarak bu sualı biz cevaplandıraq. Divara gitmek için gücüm çatmırsa, özümü yoracaq deyiləm əlbəttə. Amma qarşımdakı divar var deyə boyun eğməyə qəbul edə bilmərəm. Bununla bağlı fikirlərinizi bölüşə bilərsiniz. Hikmet Bey artık iki defa da bu sualı verir. Yok ki, bu bir maneydi. Divarı bilirsiniz. Ümumiyyətlə, bu bir metafor deyilsən, deyirəm ki, bu demek dağlarda yaşayan adamlar bilir. Axarlar olur. Su az bir həcmdə bir bulaqdan su axır bir dərə ilə belə deyir. Onun qabağına nə qədər o su zəif olsa belə, az olsa belə, onun qabağına bir dənə bənd deyirik, bir maneə, bir bənd qoyulsa, bir ay, iki ay, bir il, iki il, nə qədər yüksək olsa belə o bənd, müəyyən müddətdən sonra o su tədricən qalxıb, o bəndin üstünə aşacaq. Bu divar məsələsi də ona bənzər. Qarşınızda çox maneələr çıxacaq. O maneələr dərhal aşa bilməsəniz, səbirli olun. Yavaş yavaş qalxın və elə bir an gələcək ki, o divardan yuxarıya qalxacaqsınız və oradan rahat keçə biləcəksiniz. Mən hesab edirəm ki, əgər divarın belə deyək, altı ilə, yanı ilə keçmək mümkün deyilsə, gözləyin, səbirlə, üstü ilə qalxın, keçə biləcəksiniz. Bu, əmin edə bilərəm, əgər hədəfiniz həqiqətən ciddi bir hədəfdirsə, o hədəfə doğru addımlamaq istəyirsinizsə, hər zaman yol tapacaqsınız. Oyun əyməyə məcbur deyilsiniz. Bizimlə bu qəbul etdiyiniz üçün belə suallara belə maraqlı cavablandırıb, suallar cavablandırılmış. Həqiqətən də hər sualda çox böyük bir təcrübə bizə qazandırdınız. Çox sağ olun, mən təşəkkür edirəm belə bir fürsət yaratdığınız üçün. Gənclərimizə uğurlar arzu edirəm. Ümumiyyətlə, ölkəmizin tarixində yeni bir mərhələ başlayıb və bu mərhələnin qəhrəmanları gənclərimizdir, gənclərimiz olub. Və bu gələcək gənclərimizin gələcəyidir. Mən tövsiyə edirəm ki, bu gələcəyi özünüzü lazımi səviyyədə hazırlayın. İstər öz ixtisas biliklərinizdən olsun, istər vətəndaşlıq mövqeyinizdən olsun. Bu gələcək sizindir, bu gələcək qurmaq